Mert Gagar, dayan! Təzə yuğulub onlar. Hələ nəmlidir. Geyinmə, xəstələnərsən. Ey, bir dəqiqə. Ata, ona bir şey de. Nəmli dəmli geyinir. Geyinməyin onları, nəmlidir. Ana! Ağıllı Beko anaları Aquadra ilə paltarları həm yuyur, həm də qurudur. Üstəlik, Baby Protect xüsusiyyəti ilə gigiyenanı qoruyur. Əsil fərqi onlar yaradır. Bunun adı bundan sonra yusun qurutsun olsun, ana. İndi Salitun mağazalarında Baby Protect texnologiyalı Beko paltarı yan maşını alan hər kəsə ütü. Beko qabı yan maşını alana isə elektrik samavarı hədiyyə. Telefon 180. Salitun mağazalar şəbəkəsi.